Nadı Hazri, İlmin Gölü. Elvandır halısı burada baharın, seyrele qartalı laçını burada, parlak güzgüsüne bakıp suların, darıyır söğüdler saçını burada. Sayram dibinde daşlarını mən, ne kadar durusan ay İlmin Gölü, mənə elə gəlir, heç su değilsen, güneşin nurusan, ay İlmin Gölü. Buradan topa topa axan buludlar, gah dolur, gah da ki boşalıp gedir. Sende esirlerin efsanesi var, sinenden nağıllar başalıp gedir. Açıp üreğini danışsam mənə, duyaram mənalı hayat nəğməni. Baxıram, nə qədər tanışsam mənə, hardasa görmüşəm elə bilsəni. Atımı dağlardan min yol sürmüşəm, çağırmış düzlərin çiçəyi, gülü, bilirsən heç səni harda görmüşəm, göy göldə görmüşəm, ay İlmin Gölü. Yaşıl meşələrin şirin sözüylə, nəğmələr oxudun sən dönə-dönə, mehriban göy gölün mavi gözüylə, orada neçə dəfə baxmışam mənə. Mən də heyran-heyran baxıram bu dəm, çağırır düzlərin çiçəyi, gülü, bilirsən heç səndə kimi görürəm, göy gölü görürəm, ay İlmin Gölü. Sıx meşə, təh cığır öz yerindədir, istidir, doğmadır nəfəsin sənin, dərə yerindədir, düz yerindədir, bircə çatışmıyır kəpəzin sənin. Yuyur ayağımı billur kimi su, güneş ləpələrə şəfəq çiliyir. Durmuşam, qəlbimdə nə qədər arzu, İlmin getmə deyir, göy göl, gəl deyir.